hal-hazırda biz çox yüksək təzyiqli xəstənin böyrəyini müayinə edirik. Nədən? Çünki xəstə bizə müraciət edə prostat vəzin funksiyasının pozulması ilə. Amma mən dərhal ondan anamnez toplayanda məlum oldu ki, böyrəyində daş var. Xəstədə o qədər yüksək təzyiq olub ki, bax bunları götür qızım, daşlar da hamısı. Xəstədə o qədər yüksək təzyiq olub ki, xəstə bir dəfə insult keçirdi, sağ tərəfli ağız sağa əyilib, göz və sola əyilib, sol göz yumulmayıb. Allah rəhm edib qayıdıb bundan. Buna baxmayaraq xəstə indi bizə müraciət edəndə ölçdük təzyiqin 180-in 140-a. Diqqətli olun mənə. Sistolik 180, diastolik 140. Dəhşətli bir haldır. Və xəstə bundan özünü tam rahat hiss edir ki, mən həmişə deyirəm, bu lal qatil, tixi ubitil, lal qatilindən gəzməkdir. Xəstənin böyrəyində periktaziya, sidik yığını və xəstənin böyrəyində müxtəlif ölçülü daşları görürsünüzmü? Bu daşlara baxın. Bax, birini tutanda o birisini tutmaq çətin olur. Məhz bax, bu da sağ böyrəkdir, bu da. Bax, burada aldım mən sağ böyrəkləri qalıq sidiyi. Burada aldım artıq konkrementləri. Böyrək bərbad vəziyyətdədir. Allah Taala bu böyrəyi insan orqanizmini filtri verib, mənim gözəl qardaşım, mənim gözəl əmim. O filtri sən niyə məhv edirsən? Axı bu sənin orqanı bütün zəhərli maddələrdən təmizləyir. Bir gün insanın iki böyrəyi də atqaz getsə o insan yaşayarmı? Yaşamır. Yaşamır. Elə deyir, o dəqiqə ölür. Təzə böyrək lazım olur da. Sən niyə gül kimi sənə lazım olan qayğı çəkən, gecə gündüz sənin üçün işləyən bir orqanı məhv edirsən? Yəni böyrəyimizdə kariyer. Nəticəsi nədir? Yüksək davlenni 200-ün 220-nin 140-a və nəticəsi işemik insult keçirdiyiz, işemik insult, nəticəsi prostat vəzdə problemlərin yaranması.